Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xərçəngdən əziyyət çəkən əməkdar artist Novruz Qartalın vəziyyəti ağırdır. Bir az xəbər verir ki, Elgizlə izlə proqramı aktyorun kiraya qaldığı evdə çəkiliş edib. Qartalın həyat yoldaşı Zərgələm Əliyeva onun xəstəliyindən danışıb ötən insult keçirdi, şəkər oldu. İndi qarnı şişdi, getdik həkimə. Dedilər, gedin onkoloji mərkəzə. Apardıq, baxdılar, dedilər, təcili əməliyyat olunmalıdır. Evə gətirməyə qoymadılar. Səhəri gün əməliyyat olundu. Həkim dedi ki, ciyərlərinə aparat qoşulub. 55 ildir teatrda işləyir, can qoyur. Kirayada yaşayırıq. 42 ildir evsizik. İndi də ev sahibi deyib ki, pis hadisə baş versə evimə yas salmayın. Qalmışıq belə necə edək? Bunun axırı necə olacaq? İstəyirəm xəstəxanadan çıxanda öz evinə gəlsin, Allah şəfa versin, amin, amin.